ölkənin qatəri deyil. Ne oldu? Ay, icraçılar elif, değil mi? Mahkemen icraçılar. Kərbəcən icraçılar. Kərbəcən icraçılar. Ay, kərbəcə döyürüm. Yok, min yeter olur. İlgar, on. Lan diye. Anneyi İlgar'ı. Damara düştü, öyle mi? Güzel neyse, boşuna darma. Övme eləyir, Ömərdən övme eləyir. O kələr aşqanı övme yağlayırsa. Belə qanunsuzluq olar, belə şey olar. İlqarın haqqı var bura gəlməyə. Ay, İlqar olsun, İlqar kim deyəsən? Yox, ay, dövlət, onu gəlir, icraçı gəlsin. İlqarı bura nəyə gəlir? İlqar, on. Lan deyir. Damara düşdü, öyə güzel neyse, boşuna darma. Övme eləyir, Ömərdən övme eləyir. O kələr aşqanı övme yağlayırsa. Atar, belə qanunsuzluq olar, belə şey olar. İlqarın haqqı var bura gəlməyə. Ay, İlqar olsun, İlqar kim deyəsən? Yox, ay, dövlət, onu gəlir, icraçı gəlsin. İlqarı bura nəyə gəlir? Nə bir dəvən icraçı? Məkər, qost, nə oldu bu skora? Yox, çəkil, çəkil. Çəkil. Ağla, fəlmə. Gecələr yatın ya, öyle de. Ay kişi, bu, bu bizim, bu, benim anam atam geldi. Benim anam burada altta döşen, yer kastan dolanan geldi. Ben yukarıdan anam aldı güzel. Benim ölmüş kardeşim koydu mu? Ver üstüne, benim ölmüş kardeşim. Anam üstüne bu koydu. Ömrüm kaldı altta değilsin, bu ne zulümdü beni saldım. Benim atam üstüne, 3000 nihtaşı bu koydu. Ve ben koydum abi, sen ne olur. Sen ne olur. Hacım abi rica da kapat. Başımdan işte ben meydan gelemeyim. Biraz problem var.